Aleyküm dəyərli izləyicilərim. Deməli, Dərnəgüldəyəm yenə. Dərnəgüldə Binəqədi rayon polis idarəsinin arxa tərəfində Dərnəgüldə, bax belə 17-nin 16-sında belə 3 otaqlı 75 kvadratlıq mənzil təqdim edirəm. Bura gördüyünüz kimi baxın. Qonaq otağıdır. Belə qəşəng səliqəli qonaq otağımızdır. Bura 3 otaqlı. Bura göstərim sizə kuxnasıdır. Kuxna belə xudmani kuxnası var. Bura bir yataq otağıdır. Tam təmirli və əşyalıdır. 17-nin 16-sında 75 kvadratdır. Burada bir yataq otağıdır. Göstərirəm sizə. Burada sanuzelidir. Sizə balkonu da, ha, burada koridordur. Burada da qardırob var. Sizə şey göstərim, panoramasını da göstərim buranın. Burada kombi sistemidir. Qaz, su, işıq hamısı var. Ah, belə bir mənzərəli. 17-nin 16-sında 3 otaqlı, tam təmirli və əşyalı mənzildir. Alıcılarımızı gözləyirik. Kanalıma da abunə olmağı unutmayın.